İlham bəy, ölkədə olan hüquq mühafizə orqanlarının fəaliyyəti istiqanə edirmi bir ekspert kimi? Hüquq mühafizə orqanları müxtəlif bir şey deyil. Yəni ki, hüquq mühafizə orqanları bilirsiniz ki, prokurorluq, məhkəmə orqanları, Daxili İşlər Nazirliyi, bunlar hüquq mühafizə orqanlarıdır. Bəli, digərlərdir. Bu hüquq mühafizə orqanları hər həsus vəzifəsini yerinə yetirir, öz funksiyasını yerinə yetirir. Açığı, onların qarşısında hansı vəzifə qoyulursa, onu həyata keçirdilər. Təbii ki, məhkəmə, ədalət məhkəməsidir, hakimiyyət sistemində çox vacib üçüncü funksiyanı yerinə yetirir. Yəni, bütün mübahisələr, məsələlər həll edir. Hər şey qanuna əsaslanmalıdır, hüquq əsaslanmalıdır. Bütün bunlar hansı bilinir. Amma bəzən elə olur ki, müəyyən bir sifarişlər yerinə yetirilir, müəyyən bir qanunsuzluqlarla müşahidə olunan məsələlər yerinə yetirilir. Bu mənada bir mənalı şəkildə demək olmaz ki, hüquq mühafizə orqanları ya yaxşı işləyir, ya pis işləyir. Çünki bəzən hər şey hüquqa dayanmalı. Hüquq mühafizə orqanlarının adından da bəllidir ki, hüquqa sökənməlidir, hər şeydir, qanuna sökənməlidir. Çox təəssüf ki, bəzən qanuna sökənilmir. Yəni, bu bir mənalı şəkildə deyil ki, heç vaxt sökənilmir, yox. Bəzən olur belə xüsusiyyətlər ki, hansısa bir sifariş yerinə yetirilir və bu adətən də siyasi xarakteri daşıyır, nəinki başqa bir şey. Mən elə gəlir ki, bu sualı ki, birbaşa verirsiniz ki, sizi qane eləyirmi? Sadəcə biz belə deyək. Biz orada işləyən insanlara müvəffəqiyyət arzuluruq və deyirik ki, öz qarşılarına duran vəzifələrin daha yaxşı yerinə yetirsinlər, hüquq əsasında, qanunlar əsasında yerinə yetirsinlər. Bu qədər. Siz hüquq mühafizə orqanlarının ümumiyyətlə siyasətə qarışması necə düşündür? Bu doğrudurmu? Yox, o yerdəki hüquq mühafizə deyilir. Yəni ki, burada əsas vəzifə ilə hüquqa sökənməlidir. Hüquq mühafizə orqanları içərisində belə deyək də, bir hərbi sistem kimi də var. Yəni ki, tapşırıq yerinə yetirilməlidir. Amma qanun da var. Əməliyyat axtarış haqqında tutaq ki, qanunda göstərilir ki, o əmri yerinə yetirməzdən əvvəl, əgər o əmr qanunsuzdursa, qanuna sökənib hərəkət eləməlidir ona tabi olan adam, yəni rəisinə tabi olan. Birinci qanun gəlir, ondan sonra onu dəyərləndirmək gəlir ki, qanunudur yoxsa yox. Yəni ki, o qanunu deyilsə yerinə yetirməməlidir. Çox təəssüf ki, bəzən bunlar praktikada həyata keçirilmir, ona görə də narazılıqlar yaranır və bu narazılıqlar Respublikaya heç də xoş imic yaratmır. Siz özü bilirsiniz ki, siyasi məhbuslarımız var, siyasi məhbuslar nədən yaranır? Məhz siyasi sifarişlərdən, hüquq mühafizə orqanlarının bəzən düzgün olmadığı apardığı istintaqın və verilən hökmlərin nəticəsində. Ona görə də çox istərdik ki, belə olmasın.